Hörmətli sədə, hörmətli məclis üzvləri, hörmətli qonaq növbələri, hamı salam verirəm. 2019-cu il parton seçkiləri və bu açıq versiyanın bağlı e, fikirlərinizi bildirməzdən əvvəl 2009-la bağlı bəzi məsələlərə müraciət etmək istəyirəm. Burada dərsə da qalsa danışıldı bir sıra məsələlərdən. O məsələlərdən e, bəzi seçbəzdən danışıldı. Bu təkliflər səsləndi. Mən açıq dəvənsdir. Bu yerli seçkiləri Azərbaycan tarixində ən bədnam bir seçki oldu. Bir az paradoksal vəziyyətdən görə bu günki Azərbaycan bu riyav oldu. Paça rəhbərliyi, Paça divanı, Paça strukturları bucuz ağır şəraitdə, bucuz məhdud resurslar olan bir vəziyyətdə heç nə artıq mükəmməl fəaliyyət göstərməyə Yəni biz bir bəzən öz əməyimizi qiymətləndirə bilirdik. Hətta rəhbərlik xüsusən ölkəyə səfər etdi. Hətta məclis sədri, mənim müavinlərim, divan üzvləri ölkənin bütün regionlarında səfər etdilər. Naxçıvana bu saat heç kim gedə bilmir. Məclisin də elə <laughs> yeni gəlmişlərinin təklifi ilə müsavat rəhbərliyi Naxçıvana da gilir, burada görüşlər keçitdi. Və ə, bəli işlərindən bağlı müvafiq qərarları qəbul etdi. Mümkün nə etsə hamısını etdi. Eləcə də bütün bölgələrə o səfərlər həyata keçirildi. Nə cür şəraitdə o səfərlər oldu? Nə cür nə cür müqavimətlə rastlaşdı o səfərlər? İlk səfər Bərdədə necə başlandı? Bunlar hamısının yadınızdadır, bilirsiniz. Təbii noksanlar ola bilər. İş olan yerlərdə noksan da var. Noksansız iş olmur. Ancaq mən istəyirəm ki hər şeyə dəyər qiymət verək. Bu paradoksların araştırılmasına təbii ki davam etməliyik. Mən ilin sonunda strukturlara, Palşen rəhbərliyindəki strukturlara həvalə etdim ki, 2009-cu ildə Palşen fəaliyyəti ilə bağlı bir arayış hazırlasınlar. Arayış hazırlandı, baxdım, yadımdadır təxminən elə qalmışdı. 2009-cu il ərzində 2 böyük kampaniyanı idarə etmişik. Referendum və seçki, bələdiyyə seçkiləri və sayçı səbsiz tədbirlər keçirilib. Partiyanın keçdiyi piketlər, kürləv tədbirlər, partiyanın keçdiyi konfranslar, dəyirənm masalar, tədbirlər, ölkənin həyatındakı ən mühüm iqtisadi, siyasi, iqtisadi məsələlər həsr olunmuş konfranslar olsun, iclaslar, toplanıntılar olsun, bayram tədbirləri olsun. Partiya rəhbərliyinin ayrı-ayrı da görüşlər partiyanın xarici əlaqələri, xarici səfərlər, ölkə daxilində beynoxaq təşkilatlarla əlaqələrin aparılması və s. bütün işi indi bilmirəm, bəlkə də onu görünür bir sistem halına salıb lap, elə partiya mərkəzində təqdim eləmək düzgün olar bəlkə də. Bəlkə mətbuatda da vermək düzgün olar ki, nə qədər işlər görülür 1990-cı ildə. Ancaq bəli Paradoks arasındakı bu qədər iş gördüyü ölkədə vəziyyətlərin dəyişmək mümkün olmur. Bunun səbəblərini təbii ki, araşdırmalıyıq. Öz zəifliklərimizi, öz nöqsanlarımızı, öz çatışmayan cəhətlərimizi görməyə bacarmalıyıq. Amma ədalılığı da qiymətləndirməyə bacarmalıyıq ki, nəyə görə bu qədər işin müqabilində cəmiyyətdə narazılığın bu qədər böyük olmasının müqabilində ölkədə dəyişiklik etmək mümkün olmur. Bunun dəqiq cavablarını axtarmalıyıq. Ülkede murdar bir rejim formalaşırdı. 17 ildeki ki hakimettediler bunlar. Zorla devlet çeviriş yoluyla hakimete geldiler ve o şekilde zorla da hakimette kaldılar. Yalanla geldiler hakimete de yalanla kaldılar hakimette. Her adımda ya zorakılığa ya yalana müraci'et etmekle oldular. Elə ilin sonunda bu ilin əvvəlindəki hadislərə dikkat yetirək Paxtu məsələdə münasibətini bildirdi. Bəneyər hadisəsi. Dövlət hakimiyyət öz vətəndaşına, dinç vətəndaşa hücum eləyir. Ağsaqqal qarısaqqal demədən insanları döyüdür, təhqir eləyir. Bu təhqirlərin qarşısında əlacsız qalıp özünü yandırmaq məcburiyyətə qarşısında qalan insana deyir, "Hə, yandır özünü." Sonra da cəmiatına etiraz edəndə daxili qoşunlar kəndə yeridib, kənddə faktiki fövqəladə vəziyyət yaradır. Bu hakimiyyətin mahiyyəti budur. 93-də qiyamla gəldilər, iyunda zorakılıqla gəldilər. İnsanlarımızı qətli etməklə gəldilər, yadınızdadır. Nə qədər gəncimizi məhv elədilər bu qiyam zamanı bu. 94-də nə qədər qanlar tökdülər ölkədə, 95-də nə qədər qan tökdülər ölkədə. Və hər il hansı hadisə baş verir? Hər Seçki əlinə yaxın ya əvvəl ya həmin hansi bir qanlı hadisə törədirlər. 2000-ci ildə Şəkidə nəcir oyunlardan çıxdılar. Cəllabadda nələr oldu? 2003-də Oktyabr hadisəsi, 2005-də Noyabr hadisəsi. Yəni bu Nardarandakı hadisələr, başqa kəndlərdə, başqa rayonlarımızdakı hadisələr. Bu hakimətin mahiyyətidir bu. Zoraki qana doymayan murdar bir hakimiyetti. Böyle bir hakimiyetle biz üzgün izleyenmişiz. Görünmemiş bir şey. Bu kadar zorakılık olan, bu kadar gaddarlık olan bir ülkede müsavat parçası kimi, bazı bir sıra diğer real muhalifat parçaları gibi Güveler var. İnsanlar var ki diyanıqlar rejime karşı mübarizə aparırlar. Sözlerim demekten çekinmirler. Hansı konşu ülkelerde, başka ülkelerde Bu cür ağır şəraitdə, bu cür fədakarlıqla mübarizə aparan siyasi qüvəllər var, ictimai təşkilatlar var, ayrı-ayrı şəxslər var. Demək olar ki, nümunəsi yoxdur bunun. Yəni bəzi ölkələr var ki, orada münasibətlər vətəndaş mübarizəsi həddinə qədər gedib çıxıbdı. Qüvəllər silahlanıb üzbə üz yanıblar. Hətta bunu biz heç bir zaman müsavat partisi olaraq Azərbaycan üçün məqbul yol hesab eləməmişik. Hər zaman düşünmüşük ki, nəyin başını olarsa olsun, dinç yolla sözlə, inandırmaqla, ictimai qüvvə ilə vəziyyət dəyişmək lazımdır. Və o yolu da davam etdiririk. Bu yoldan da bezmək, yorulmaq olmaz. Bu yol davam etdirmək lazımdır. Düzdür, mən əminəm ki, yolun çoxunu getmişik, az bir hissəsi qalıbdı. Bu rejim qatarlar qələməhəm ona görə məcburdu ki, artıq heç bir etimada malik deyil heç bir başqa şəkildə cəmiyyəti idarə edə bilmir, cəmiyyəti susura bilmir, razı sala bilmir. Bu rejim ona görə yalan danışmağa məcburdur ki, artıq söz doğru sözü qalmayıb, xalqa deyəcək bir sözü qalmayıb, xalqı inandıra biləcək bir sözü qalmayıb. Ona görə yalanlarla məşğuldular. Bütövlükdə bu rejim bu cinayətlərə bulaşıb. Bu gün ayrı-ayrı məmurları həngi deyilib İlham Əliyev söz deməkdən çəkinənlər var. Siyasətdə də, ictimai fəaliyyətdə də, med mediyada da. Təbii ki, bu yol verilmə hadisəsidir. Çünki bu rejimin başında İlham Əliyev dayanır. Bu cinayətkarların da birinci səbəbçisi İlham Əliyevdir. Pilav vasitə məsuliyyət daşıyır ölkədəki bütün bu cinayətlərə görə İlham Əliyev. Hətta eyni zamanda Bu yol və yalan hakimiyyətinə dayaq duran insanların da günahlarını görməmək mümkün deyil. Burada o barədə bir diskussiya fason diskussiya oldu. Bələdiyyə üzvləri, bələdiyyə seçkilərindəki seçki komissiyaları, ümumiyyətlə seçki komissiyalarının fəaliyyəti və s. ilə bağlıdır. Bu günün reallığıdır. Yəni təbii ki biz bilirik ki ölkədəki 1 nömrəli saxtekar İlham Əliyevdi, 2 nömrəli saxtekar Ramiz Mehdiyevdi.